Azərbaycan şəxsiyyətinə salam. Hər bir qənimətlər parkından hamı ilə belə salamlaşmağın ayrı ləzzəti var. Biz hər bir qənimətlər parkındayıq və məhz bu park artıq məndə belə təəssürat yanır ki, mənim ikinci bir evimdir, bəlkə də birincidir hərbi texnikanın sayına görə. Amma nəzərə almaq lazımdır ki, məhz bu hərbi qənimətlər parkı bizim üçün, ümumiyyətlə bütün Azərbaycan üçün çox böyük məna kəsb edir. Burada çox dərin fəlsəfi, hərbi nöqtəyi nəzərdən, hərbi vətənpərvərliyi nöqtəyi nəzərdən, tarixi nöqtəyi nəzərdən çox məqamlar var ki, biz bunların hamısını öyrənməli, bilməli və mütləq qədrini bilməli. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü professor Musa Qasımlı ilə Hərbi Qənimətlər Parkında real intervyudayıq. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Xoş gəlmişsiniz. Xoş gəlmişik daha doğrusu. Birinci elə onu soruşmaq istəyirəm. Özünüzü burada necə hiss elədiniz? Bu tamam fərqli hisslərdir. İnsan çox qürur duyur. Və heç bir mübaliğiyə yol vermədən bu bizim həm bundan əvvəlki min illiklər tariximizdə görünməyən bir şeydir və möhtərəm cənab prezidentimizin millətimizin, dövlətimizin tarixində yaratdığı bir ilkdir. 2003-cü ildən bəri dövlət rəhbərimiz bir çox ilklər yaradıb. Və bu elə bir ilkdir ki, millətimiz və dövlətimiz əbədiyyən mövcud olduqca bu yaşayacaq. Bura insan ayaq basanda özün qalib millətin nümayəndəsi hesab eləyir. Qalib ölkənin vətəndaşı hesab eləyir. O duyğular keçir və çox böyük əhəmiyyəti var. Və bəlkə də bura elə bir yerdir ki, bundan güclü vətənpərvərlik hissinin formalaşdırılacağı bir yer yoxdur. Qəhrəmanlıq, vətən, dövlət sevgisinin yaranacağı başqa bir məkanı mən doğrusu hiss eləmirəm. Burada hər şey var. Seçilməsi məkan, seçildiyi məkan. Açıq parkda hərbi qənimət parkı, açıq şəraitdə. Bilirsiniz, açıq söhbət eləyək. Dünyanın müxtəlif ölkələrində, muzeylərə gedəndə Azərbaycandan aparılmış qənimətlərin eksponat kimi saxladığını görmüşük. Adlarını çəkmək istəmirəm. İstər yaxın, istər uzaq ölkələrdə. Bu həmişə bizi sındırıb. Bu məğlubiyyət sindromu olub bizdə. Bu psixologiyanı yaşadı. Tariximizdə ilk dəfə həmin sindromu öhtərəm cənab prezidentimiz İlham Əliyev darmadağın elədi və əbədi olaraq dəfn elədi. Ölkələr qələbə qazanarlar. Onu əbədiləşdirməzlərsə, bir müddət sonra unudulub gedə bilər. Amma bu hərbi qənimətlər parkının yaradılması əyani tərbiyə vasitəsidir. Ora kimlər gələcək? Bizim Azərbaycan vətəndaşları gələcək. Şagirdlər gələcək, öz övladlarımız. Onlarda böyük ruh yüksəkliyi, dövlət, vətən, torpaq, millət sevgisi ruhu yaranacaq. İkinci, bura xaricilər gələcəklər. Onlar Azərbaycanın 44 günlük müharibədə qazandığı böyük zəfərin mahiyyətini görəcəklər. Siz sadəcə, bütün bunlar hamısı öz yerində bir İskəndər raketinin görülməsi bu az qala dünya gündəmini dəyişən bir məsələdir. Bunun dərinliyinə çox da getməyir. Bura gələn insanlar Ermənistanın 44 günlük müharibə dövründə insanlıq əleyhinə, bəşəriyyət əleyhinə törətdiyi cinayətləri görəcəklər. Bu lövhədə var o. Yəni iki ordu üz-üzə gəlir. İşğalçı Ermənistan ordusu ilə
vətən torpağını işğaldan azad eləyən, ədalətli müharibə aparan Azərbaycan ordusu üz-üzə gəlir. Azərbaycan ordusu mülki hədəfləri qətiyyən nişan almır. Əvəzində Ermənistan bütün konvensiyaları pozaraq bəşəriyyətə və sivilizasiyaya qarşı cinayətlər törədir. O burada öz əksini tapıb. Gəncə, Bərdə, Mingəçevir, Tərtər, Ağcabədi, Horadiz və digər yaşayış məntəqələri. Mən hamısın adın Beyləqan və digərlərin adlarını söyləmədim. Və burada 94 nəfər mülki şəxs qətlə yetirilib. Onların 11-i uşağıdır. Bütün bunlar 400-dən yuxarı mülki vətəndaş yaralanıb. Bir Ermənistanın bəşəriyyətə qarşı cinayətidir. Bax, onu burada görəcək. Və bura girən bir daha əmin olur ki, Azərbaycan xalqı möhtərəm cənab prezidentimizin liderliyində elə bir tarix yaradıb ki, tarixçilər də həmin tarixi yazmağa, olduğu kimi yazmağa sədaqətli olmalıdırlar. Necə var elə yazmalıdırlar. Tarixlə bağlı bir məqamda istəyirəm sizdən dəqiqləşdim. Düşmənin necə tarix yazdığını bilirik. Onlar da bu tarixi uydururlar, yazmırlar. Və bir qayda olaraq biz həmişə öz tariximizə qarşıda farklara, məqamlara əsaslanırız ki, farklar hamısı belə olur. Və bir daha mənim aləmdə bu hərbi qənimətlər parkı sanki bizim tariximizdə yeni bir səhifənin açılması deməkdir bu günlərdən etibarən. Deməli, biz eyni zamanda məhz bu parkın müqabilində düşmənlə, hətta tarixi nöqtəyə nəzərlərinə baxanda yeni bir mübarizəyə başlayırıq, belə çıxır. Tam doğru dediniz. Möhtərəm cənab prezidentimiz nitqində gözəl bir ifadə işlətdi. Bizə uydurma tarix lazım deyil. Olduğu kimi tarixi yazmaq lazımdır. Əgər biz gerçək tarixi bilsəydik, deyək ki, 5-6-cı illər qırğınların bilsəydik, ondan dərs alsaydık, 1918-ci ilin martı olmazdı. 18-ci ilin martın bizə unutturmasaydılar, 1992-ci ilin fevralında Xocalıda törədilən soyqırım olmazdı. Deməli, biz tarixi olduğu kimi bilməliyik və möhtərəm cənab prezidentimiz də bu tövsiyəni elədi. Ermənistan deyilən ərazi bizim tarixi torpaqlarımızdakı Ermənistan hakimiyyətinin həm öz tarixi, həm xalqın tarixi başdan ayağa uydurmalardan ibarətdir. Xəyallardan, gündəliklərdən, nağıllardan, miflərdən ibarətdir. Özləri də bunu Milli Təhlükəsizlik Strategiyasında yazıblar ki, biz miflərə, nağıllara əsaslanırıq. Azərbaycan tarixi real faktlara, sənədlərə əsaslanır. Və bu hərbi qənimətlər parkı Ermənistanın tarixinin necə məhv edildiyi göstərir. Uydurmalar üzərində qurulan tarixi, real tarix, Müzəffər Ali Başkomandan necə məhv elədi, necə darmadağın elədi. O tarixlər hansılardır? Ermənilər deyirdilər ki, güya soyqırımıdır, o darmadağın oldu, getdi. Güya mülki əhaliyə qarşı hərbi əməliyyatlar aparılır, darmadağın oldu, getdi. Dünya hərb tarixinə Müzəffər Ali Başkomandanımız elə bir nümunə verdi ki, bugün onu dünyanın hərbi baxımdan ən qüdrətli ölkəsi olan Amerika Birləşmiş Ştatları, İngiltərənin, Böyük Britaniyanın hərbi akademiyalarında öyrənirlər. Cənab prezidentimiz bir daha təsdiq elədi ki, millətin böyüklüyü onun sayı ilə ölçülmür. Dövlətin qüdrəti onun ərazisinin böyüklüyü və kiçikliyi ilə ölçülmür. Həm müharibə dövründə təsdiq elədi edilən təzyiqlərə tab gətirib və rədd eləmək, faktlar verin deməklə. Və beləliklə, tamam yeni bir tarix yarandı. Bu park, sizlə tam şərikəm, bizim tariximizdə yeni bir mərhələni açır.
Və açıq şəkildə söyləmək lazımdır. Bu müharibədə qazanılan qələbədən sonra 2 yaşlı, 4 yaşlı övladlarımız soruşanda nəsi olacaqsan, deyir mən əskər olacaq. 15 il qabaq, 20 il qabaq, 30 il qabaq biz bu sözləri eşitməzdik. Və dövlət başçımızın, millətimizin tarixində mənim düşüncəmə görə etdiyi ən böyük xidmətlərdən, çoxsaylı xidmətlərdən biri də budur. Və İlqar müəllim, dünən buradakı nitqində möhtərəm cənab prezidentimiz İlham Əliyev həm bura gətirilən yola bir nəzər saldı, onu təhlil elədi. Biz necə gəldik? Bu da bizim üçün ibrət almaq, dərs almaq baxımından əhəmiyyətlidir. Birinci sabitlik, sabitlik özü ilə iqtisadi inkişaf gətirər. İqtisadi inkişaf özü ilə ordunun müasirləşməsini gətirər, güc gətirər və vətənpərvərliyi gətirər. Və bundan sonraki inkişafımızın formulasını dövlət başçımız dünənki nitqində burada dedi. Mənə elə gəlir, bizim hər birimiz onu əzbər bilməliyik. Uşaqdan böyüyə, o nədir? Yenilənmə. 2003-cü ildə hakimiyyətə gələndə cənab prezidentimiz dedi, biz modernləşməliyik, müasirləşməliyik, yenilənməliyik. Bu, möhkəm təməllərə əsaslanan bir fikirdir. Böyük imperatorluqlara baxaq, onların tarixinə. Adlarını da çəkə bilərik. Bizans, Avstriya, Macaristan, Roma və digərləri nə üçün dağılıb getdilər? Yenilənə bilmədikləri üçün və inkişafdan geri qaldıqları üçün. Dövlət başçımız deyir ki, birinci biz daim yenilənməliyik ki, geri qalmayaq. Yenilənmə özü ilə inkişafı gətirəcək. Bu inkişaf tək bir sahənin inkişafı deyil. Bu, dövlətin gücünü müəyyənləşdirən amilləri gətirəcək. Nədə? Ordunun gücüdür, millətin mənəvi psixoloji ruhudur, dövlətin qüdrətini müəyyənləşdirən amillərdir. Görün, nə qədər böyük bir yol dövlət başçımız millətimiz üçün cızdı. Göstərdi ki, bax, bizim yolumuz bundadır. Çünki düşmənlər həmişə var, bədxahlar həmişə olub. Bugün də var və yenə də mövcud olacaq. Və onun arxasıca vətən sevgisini cənab prezidentimiz dedi. Bax, bunlar bizim həm bura qədər keçdiyimiz yol baxımından əhəmiyyətlidir. İnsanlarımız bunu görəcək. Həm də bura gələn insan düşünəcək ki, bizi bir də belə hadisələr gözləyə bilərmi? Təbiidir ki, gözləyə bilər. Dünyanın heç bir milləti, dövləti belə hadisələrdən sığortalanmayıb. Amma ondan xilas olmağın yolu, orada da qalib gəlməyin yolu yenə də möhtərəm cənab prezidentimiz İlham Əliyevin söylədiyi formuladadır. Yenilənmək, inkişaf, güc və vətən sevgisi. Və burada bir şeyi mən üstü vurğulamaq istəyirəm. Bundan sonraki minilliklər tariximizə, əbədiyyən mövcud olacaq tariximizə bir örnək nədir? 2003-cü ildən bəri dövlət rəhbərimiz dilindən hansı sözü çıxartdısa, onu yerinə yetirdi. Məsələn, 2003-cü ildə and içmə mərasimində etdiyi nitqində dedi ki, biz ərazilərimizi işğalçılardan azad eləyəcəyik. Bu 2008-ci ildə də deyildi, 2013-cü ildə də deyildi, 2018-ci ildə də deyildi. Baxın, o vaxt açıq söhbət eləmək lazımdır və o vaxt çoxları deyirdilər ki, nədən növbədən kənar prezident seçkilərinə gedilir? Nədən növbədən kənar parlament seçkilərinə gedilir? Nədən referendumlar keçirilir? Bax, buna görə. Yəni, dövlət başçımız
ən azı Azərbaycanın gələcək inkişafını 25-30 il əvvəli görür. Sadəcə proqnozlaşdırmaqdan söhbət getmir. İnkişaf hara gedə bilər, dünyada hansı meyillər ola bilər, hansı fəsadlar ola bilər, hansı təhdidlər ola bilər. Bax, bütün o qədər görülən işlərin nəticələri, o suallar yaranırdı bəzilərindəki. Nə üçün bunlar olur? Onun cavabını tapmaq istəyənlər hesab eləyirəm ki, bu parka gəlməlidirlər. Bax, buna görə idi onların hamısı. Hansı ki, mən də, siz də, digərlərimiz də heç onu bəlkə də mahiyyətinə qədər dərindən bilmirdik. Amma bugün hər şey göz önündədir. Və vətənimizin hər qarış torpağı bizim üçün əzizdir. İstər Şoranı olsun, istər qeyrisi olsun. Amma bugün Azərbaycan bayrağı Şuşada dalğalanır. Siz Şuşada Kəlbəcərdə olubsunuz. Azərbaycanın bütün işğaldan əzad olunan əraziləri bizim üçün müqəddəsdir. Vətən torpağıdır. Allah şəhidlərimizə rəhmət eləsin. Amma Şuşa başqa bir sevdadır. Və həmişə deyirəm, bəlkə də təkrar olur. Şuşa kimdənsə Qarabağda ondadır. Çox sağ olun. Bir daha həm evimizdir, həm də elə bir yerimizdir ki, burada bir-birimizə hər bir halda təbrik düşür. İnanın, mən sizi, televiziya tamaşaçılarını təbrik eləyirəm. Bura daxil olanda insan tamam başqa bir his keçirir. Bu bizim tariximizin möhtəşəm bir ilkidir.